Qusar Dövlət Ləzgi Dram Teatrı 25-ci mövsümünün açılışına hazırlaşır. Teatr kollektivi yeni mövsümü Gürcü klassiki Akvisenti Zagarelinin Xanuma əsəri ilə açacaq. Tamaşanın quruluşçu rejissoru Bağır Əhmədov, baş rejissoru isə Laləzar Hüseynovadır. Hazırda səhnə əsərinin son məşqləri gedir. Tamaşada həm quruluşçu rejissor kimi, həm də bir aktyor kimi çalışıram. Knyaz Vano Pantiyaşvili rolu mənə həvalə olunubdur. Bu, çox böyük bir tamaşadır. Xanuma əsəri, yəni dünya şöhrətli bir əsərdir. Biz buna müraciət eləmişik. Akvisenti Zagarelinin 1882-ci ildə yazdığı bu əsər əsasında hazırlanan tamaşada hadisələr 19-cu əsrdə Tiflisdə baş verir. Müflisləşən Knyaz bu bəladan yaxa qurtarmaq, borclarını qaytarmaq və rahat yaşamaq üçün evlənmək istəyir və səhnə əsərindəki hadisələr bu məsələ üzərində qurulub. Qusar Dövlət Ləzgi Dram Teatrı yeni mövsümdə zəngin repertuarı ilə tamaşaçıları sevindirəcək. Bu il teatrın kollektivi köhnə tamaşalarla yanaşı yeni əsərlər də səhnələşdirəcək. 2017-ci ilin axırına qədər 3 tamaşamız var. Bir uşaq tamaşası, 2 də böyüklər üçün tamaşa. Tamaşalar çoxdur, yəni musiqi günü Üzeyir Hacıbəyli ilə əlaqədərdir. Yəni onun tamaşalarından səhnələr göstəriləcək. Yəni musiqi günü teatr səhnəsində də göstəriləcək, qeyd olunacaqdır. Xanım əsəri sentyabrın 15-i Qusar Mədəniyyət Sarayının səhnəsində Azərbaycan dilində nümayiş olunacaq. İlahə Məmmədova, Yusif Məmmədov, Qusar.